ATV Xəbərin studiyasından salamlayıram. Sizə axşamınız xeyir olsun. Əziz tamaşaçılar, ATV Xəbərin əsas buraxılışını təqdim edirik. Moldovanın paytaxtı Kişinyovda Prezident İlham Əliyev, Ermənistanın başnaziri Nikol Paşinyan, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel, Almanya Kansleri Olaf Scholz və Fransa Prezidenti Emmanuel Macron arasında qeyri-rəsmi görüş keçirilib. Kişinyovda Prezident İlham Əliyev, Ermənistanın başnaziri Nikol Paşinyan və Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel arasında qeyri-rəsmi görüş də olub. Moldovanın paytaxtı Kişinyovda Avropa Siyasi Birliği ikinci zirvə toplantısının açılış mərasimi keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Moldova Prezidenti Maya Sandu, Prezident İlham Əliyevi zirvə toplantısında iştirak edən digər dövlət və hökumət başçılarını qarşılayıb. Bu ilki zirvə toplantısında ümumilikdə 50-yə yaxın ölkədən dövlət və hökumət başçıları iştirak edir. Samitdə liderlər sülh və təhlükəsizliyin təmin edilməsi, enerji təhlükəsizliyinin və Avropada ölkələr arası əlaqələrin gücləndirilməsi mövzularında müzakirələr aparır. Qeyd edək ki, həm Avropa İttifaqı daxilində, həm də ondan kənarda kiçik və böyük ölkələri müzakirələr zamanı bərabər səslə təmin edən nadir və misilsiz platforma olan Avropa Siyasi Birliyinin məqsədi ümumi maraq doğuran məsələlərin həlli üçün siyasi dialoqu və əməkdaşlığı inkişaf etdirmək, Avropa qitəsinin təhlükəsizliyini, sabitliyini və rifahını gücləndirməkdir. Avropa Siyasi Birliyinin ikinci zirvə toplantısı Moldovanın tarixində ən böyük beynəlxalq tədbirdir. Xatırladaq ki, Avropa Siyasi Birliyinin birinci zirvə toplantısı ötən ilin oktyabrında Çex Respublikasının paytaxtı Praqada keçirilib. Kişinyovda Avropa Siyasi Birliyinin ikinci zirvə toplantısı çərçivəsində enerji təhlükəsizliyi məsələsinə həsr edilən dəyirmi masa keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Bəli, Moldovanın paytaxtı Kişinyovda Avropa Siyasi Birliyinin ikinci zirvə toplantısı keçirilir. Avropa Siyasi Birliyinin birinci zirvə toplantısı qeyd etdiyimiz kimi ötən il oktyabrın 6-sında Praqada keçirilib. Toplantıda 27-si Avropa İttifaqına üzv ölkə olmaqla ümumilikdə 44, şərq tərəfdaşlığı regionundan isə Azərbaycan da daxil olmaqla 5 ölkə iştirak edirdisə, bu ilki zirvə toplantısına ümumilikdə 50-yə yaxın ölkədən dövlət və hökumət başçıları qatılıb. Ekspertlər deyir ki, hər iki zirvə görüşünə dəvət edilməsi Azərbaycanın Avropa tərəfindən etibarlı tərəfdaş kimi qəbul edildiyinin daha bir bariz nümunəsidir. Azərbaycanın beynəlxalq aləmdə mövqeyi və nüfuzu durmadan artır. Artıq dünya dövlətləri Azərbaycanı etibarlı, mühüm tərəfdaş, sözü imzası qədər dəyərli olan ölkə kimi qəbul edirlər. Ən azı regional təhlükəsizlik və inkişaf məsələlərində Azərbaycanın razılığı olmadan heç bir təşəbbüs həyata keçirilə bilməz. Ölkəmizin mütəmadi olaraq Davos İqtisadi Forumu, Münhen Təhlükəsizlik Konferansı kimi dünya gündəminin müzakirə edildiyi tədbirlərə dəvət edilməsi Azərbaycanın dünya miqyasında mühüm aktora çevrilməsinin göstəricisidir. Bu tədbirlərdən biri olan Avropa Siyasi Birliyinin ikinci zirvə görüşünə ölkəmizin dəvət edilməsi onu göstərir ki, Azərbaycan Avropanın təkcə enerji təhlükəsizliyində mühüm rol oynamır. Eyni zamanda Avropa İttifaqının gələcəyi ilə bağlı müzakirələrdə rəyinə, mövqeyinə önəm verilən ölkə kimi çıxış edir. Azərbaycanla Avropa İttifaqı arasında əlaqələr çərçivəsi yalnız enerji və iqtisadi sahələrlə çərçivələnmir. Siyasi sahədə də bu əlaqələrin dinamik inkişafının hər zaman şahidi olmuşuq. Bugünə qədər Avropa İttifaqının qonşuluq siyasəti fəaliyyət planı olsun, şərt tərəfdaşlığı proqramı və digər proqramlar çərçivəsində yüksək səviyyəli əməkdaşlığın nəticələri bu əlaqələrin bugünə qədər daim artan xətt istiqamətində inkişaf etməsinin göstəricisidir. Təsadüfü deyil ki, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel də zirvə toplantısı barədə danışarkən qeyd edib ki, Avropa İttifaqı özünün strateji hədəflərini genişlənməklə məhdudlaşdırmamalıdır. İttifaqın geosiyasi liderliyinin güclənməsi ilə beynəlxalq ictimaiyyətin ondan gözləntiləri artır. Həmin gözləntilər bir sıra qonşuların Avropa İttifaqı ilə yeni münasibətlər qurması ilə əlaqədardır. Bu isə Reykjavikdən Bakıya, Oslodan Ankaraya uzanan geosiyasi birlikdən qaynaqlanır. Qeyd edək ki, sammitdə liderlər sülh və təhlükəsizliyin təmin edilməsi, enerji təhlükəsizliyinin təkmilləşdirilməsi və Avropada ölkələrarası əlaqənin gücləndirilməsi mövzularında müzakirələr aparacaqlar. Məleh İnqilablı, ATV Xəbər. Moldovada işgüzar səfərdə olan Ermənistanın başnaziri Nikol Paşinyan Kişinyovun erməni icması ilə görüşünü ləğv edib. Kişinyovdakı erməni icmasının rəhbəri Venera Mushegin sözlərinə görə başnazirin görüşdən imtina etməsinin səbəbi bəlli deyil. O bildirib ki, ehtimallara görə Paşinyan icma üzvlərinin verə biləcəyi suallardan yayınmaq üçün belə addım atıb. Mushegin həmçinin qeyd edib ki, ilk olaraq siyahıdan onun adı çıxarılıb, sonra isə tədbir ümumiyyətlə ləğv edilib. Səhər saat 9:10
radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Tovuz rayonunun Əsrik Cırdaxan Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə saat 10 radələrində isə Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqelərə atəşə tutulub. Bölmələrimiz qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görüb. Bundan başqa qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında mühəndis texnikası cəlb etməklə Şuşa və Xocavənd rayonları istiqamətində döyüş mövqelərinə təminat yolunun çəkilməsi məqsədilə torpaq yolda genişləndirmə və təmir bərpa işləri görməyə cəhd edib. Ordumuzun bölmələri tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Azərbaycan ordusu yeni müasir silah və hərbi texnikalar alacaq. Müdafiə Naziri Zakir Həsənovun iştirakı ilə keçirilən tədbirdə Azərbaycan-Ermənistan şərti sərhədi və Qarabağ İqtisadi rayonundakı əməliyyat şəraiti təhlil edilib. Son vaxtlar Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin hərbi daşımaları həyata keçirməsi, bölmələrimizin mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstərməsi, eləcə də Ağdam, Tərtər və digər rayonlar istiqamətlərində ordumuzun mövqelərini atəşə tutması nəticəsində yarana biləcək gərginlik xüsusi vurğulanıb. Nazir qeyri-qanuni erməni silahlı birləşmələrinin fəaliyyətlərinin fasiləsiz müşahidəsini bundan sonra da davam etdirilməsi, eləcə də törədilə biləcək istənilən təxribatın qarşısının dərhal və qətiyyətlə alınmasına daim hazır olmaq barədə tapşırıqlar verib. Davam edirik. Ötən gün axşam saatlarında bəzi bölgələrimizdə leysanla müşahidə olunan şiddətli külək fəsadlara yol açıb, külək ağacları kökündən çıxarıb, evlərin, məktəblərin dam örtüyü uçub. Həyatını itirən və xəsarət alanlar da var. Təfərrüatlar sıradakı sujetdə. Göyçayda külək ağacları kökündən çıxarıb, yaşayış binasının bir neçə evin və yardımcı tikilinin dam örtüyünü uçurub, elektrik naqilləri qırılıb, təsərrüfat sahələrinə ciddi ziyan dəyib, avtomobillərin və piyadaların hərəkəti çətinləşib, evlərin zirzəmi və həyətlərini su basıb, ildırım çaxarkən avtomobilini saxlayan şəxsin maşında dünyasını dəyişdiyi məlum olub. Fəsadlar nəticəsində ondan çox rayon sakini xəsarət alaraq xəstəxanaya müraciət edib. Həddindən artıq biz külək əsirdi. İldirim çaxdı. Mən Kamazda idim. Bu gəldi durdu qabağımızda. Bir dənə 16 vardı. İndi baxıb görək ki, kişi ölüb. Külək əsdi, yağış başlayan kimi oradan ağaç qırıldı, düşdü maşın üstünə. Maşında kimsə var idi, ağadaşan var. Yox, yox. Çaqqıldı qopdu, öy uçdu. Keçdim, gəldim, gördüm ki, öy uçub bacımdı, qalıb altında. Xalı deyinlikdə aşıb üstünə bir təri çıxartdım. Başı partlamışdı, tikiş düşdü, burnu sınıb. Külək, yağış, sel gəldi, həyətimizi sel bastı. Evimizin içində su basıb. Yarım metrdən yuxarı su qalxıb evin içində. Mil, mitilimiz, qabımız, qaşığımız, xalı deyinliyimiz hamısı suyun içində batıb. Dəhşətli dərəcədə o külək əsirdi ki, gördüyünüz kimi istixanalara çox böyük ziyan dəydi. Hamısın salafanı cırıq-cırıq elədi, məhsulu gördüyü kimi əzim-üzüm elədi. Ucarda da yağışla müşahidə olunan güclü külək Küçəkənd kəndində Aşura Musayevaya məxsus mağazanın dam örtüyünü yerə atıb. Ani bir momentdə külək gəldi, obyektimin için, üstün, avadanlıqların, kass aparatımın qırılması, televizorumun qırılması, obyektimin içində şotçuk vardı, şotçuk hara düşüb onu tapa bilmirəm. Yağan dolu və intensiv yağış nəticəsində Şəmki rayonunun Zəyəm qəsəbəsində bəzi əraziləri su basıb. Sel suları, dağlardan qopan qaya parçaları və lil qatı nəticəsində İsmayıllı-Lahıc avtomobil yolu bir neçə saatlıq bağlanıb. Rayonun elektrik və qaz təchizatına, evlərə, məktəblərə ziyan dəyib. Güclü külək nəticəsində İsmayıllı rayonunun Aşıq Bayramlı kənd tam orta məktəbinin dam örtüyü düşmüşdü. Tədris davam edir, şagirdləri digər korpusa yönəltmişik. Qaranlıq düşmüşdü, iki külək başladı, yağış başladı. Yəni oradan qırıb gətirib həyətə saldı. Həyətə saldı, Hidrometeorologlar deyir ki, yay mövsümü hələ gəlmədiyi üçün yazda intensiv yağışların yağması normaldır. Qeyri-sabit hava şəraitinin iyunun 3-nə dək davam edəcəyi proqnozlaşdırılır. Saadət Ayazqızı, Samir Cəbiyev, Sənan Bəhrəmli, ATV Xəbər. Allah xırını xeyr eləsin, qeyri-sabit hava şəraiti aman vermir. Bugün axşam saatlarında Oğuz'a dolu yağıb. Dolu əsasən rayonun Başdaşağıl, Xalxal, Filfilili və Xaçmaz kəndinin bir hissəsinə düşüb. Təxminən 10-15 dəqiqə ərzində yağan dolu avtomobillərin şüşələrinə, meyvə ağaclarına və tərəvə sahələrinə ciddi ziyan vurub.
Dünən bölgələrdə şiddətli küləklə müşahidə olunan leysan yağışlar, qasırğa nəticəsində kənd təsərrüfatı sahələrinə ciddi ziyan dəyib, meyvə bağları, əkin və bostan sahələri zərər görüb. Bununla bağlı Aqrar Sığorta Fonduna müraciətlər daxil olur. Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıxov bildirib ki, təsərrüfatını sığortalamayan, daha doğrusu sığortalayan fermerlərə güclü leysan və qasırğa nəticəsində dəymiş zərər ödəniləcək. Fermerlər sahələrinə baxış keçirərək hadisə ilə bağlı vaxtında məlumat verməyə çağırılır. Hal-hazırda bizim müstəqil ekspertlər zərərlərin qiymətləndirilməsi istiqamətində bölgələrdə səfərdədirlər və zərərlər qiymətləndirilir. Zərərlər tam şəkildə ödəniləcəkdir. Hal-hazırda Aqrar Sığorta Fondu tərəfindən 400 min hektar əkin ərazisi sığorta alınıbdır və onun artıq ilin 5 ay ərzində 80 min hektarına ziyanlar dəyibdir müxtəlif dərəcədə, tam və yaxud qismən. Ölkəmizdə nəqliyyat vasitələrinin utilizasiyası fondu yaradılır. Bununla da nəqliyyat vasitələrinin utilizasiyaya verilməsi qaydası müəyyənləşir. İstismara yararsız avtomobillərin utilizasiyası könüllüdürmü və yeni layihənin hansı formada həyata keçirilməsi nəzərdə tutulur? Ətraflı əməkdaşımız İsmail Əmirli danışır. Ölkəmizdə istismara yararsız avtomobillərin utilizasiya məsələsi artıq uzun müddət ki müzakirə olunur. Lakin əksər vətəndaşlar şərtlərlə razılaşmadığından buna maraq da azdır. Bu məsələ Milli Məclisdə yenidən müzakirə olunub və yeni layihə təklif edilərək utilizasiya fondunun yaradılması qərarı alınıb. Məqsəd, insanları daha yaxşı şərtlərlə nəqliyyat vasitələrinin utilizasiyasına təşviq etmək və şəhərimizin avtomobil parkını yeniləməkdir. Köhnə nəqliyyat vasitələri müəyyən müasir təhlükəsli tələbləri olmayan nəqliyyat vasitələridir. Bir çox ölüm və xəsarətlə nəticələnən yol nəqliyyat hadisələri məhz həmin nəqliyyat vasitələrinin iştirakı ilə baş verən qəzalar səbəbindən baş verir. Ona görə yaxşı hal olardı ki, bizdə də bu növ nəqliyyat vasitələri ümumiyyətlə yollara çıxmasınlar, həm özləri, həm də digər hərəkət iştirakçıları üçün təhlükə yaratmasınlar. Layihəyə əsasən nəqliyyat vasitələri utilizasiyaya sahibləri və ya sərəncam vermək hüququ olan digər şəxslər tərəfindən könüllü şəkildə ərizə və şəxsiyyət vəsiqəsi ilə verilə bilər. Həmçinin ətraf ərazilərdə sahibsiz hesab edilən və duracaqlarda sahibinin imtina etdiyi köhnə avtomobillər də utilizasiya olunacaq. Nəqliyyat vasitəsi təhvil alındıqdan 2 gün sonra sahibinə təsdiq edici sənəd veriləcək. Bundan sonra həmin şəxs müvafiq qurumdan yeni istehsal olunan nəqliyyat vasitəsi üçün güzəş kartı və ya əvəzinə 50% aşağı nağd vəsait ala bilər. Məsələn, 3000 manatlıq güzəş kartı əvəzinə 1500 manat nağd pul götürə bilər. Yəni, seçim onun özünə aiddir. Əgər dövlət yol polisinin mühafizə olunan duracaqlarındadırsa, onda dövlət yol polisinin səlahiyyətli şəxslərinin onun sahibini taparaq, ondan yazılı imtina, avtomobildən imtina ərizəsi almasından sonra belə avtomobillər utilizasiyaya veriləcək. İkinci bir variant isə odur ki, belə nəqliyyat vasitələri mühafizə olunan duracaqdadır, hansısa avtomobil dayanacağındadır və yaxud da səkinin yanında, küçənin qırağında bir yerdə atılıb. Bunun sahibini müəyyən eləmək mümkün deyil. Belə hallarda isə mülk prosessual məcəlləyə uyğun olaraq səlahiyyətli dövlət qurumu məhkəmədə iddia qaldıracaq. Həmin iddia əsasında məhkəmə qətnamə çıxardacaq ki, həmin avtomobil məcburi utilizasiya verilsin. Layihəyə əsasən kənd təsərrüfatı üzrə istifadə olunan nəqliyyat vasitələri və digər avtomobillər kateqoriyalara bölünür. Nağd məbləğlərin verilməsi kateqoriyalar üzrə 200 manatdan 3000 manata qədər nəzərdə tutulur. Güzəş kartı, yəni endirim məbləği isə bunun iki qatı olacaq. Layihədə həmçinin ölkəmizə idxal edilən işlənmiş mini avtomobillərinə görə utilizasiya haqqının alınması da nəzərdə tutulur. Belə ki, gömrük ərazisinə gətirilən istehsal vaxtından 4-7 il keçən mini avtomobillərinin gömrük rəsmiləşdirilməsi zamanı 400 manat. 7 ildən yuxarı istehsal tarixi olan avtomobillər üçün isə 700 manat utilizasiya haqqının alınması nəzərdə tutulur ki, bu vəsaitlər utilizasiya fonduna ödəniləcək. Qaydalar ölkəmizə gətirilən retro avtomobillərə aid deyil. Utilizasiya edilən nəqliyyat vasitələrindən əldə olunan yararlı materiallar və əşyalar isə ehtiyat hissələrinin emalı və satışı ilə məşğul olan sahibkarlara satılacaq. Qeyd edək ki, layihə hələ ki tam təsdiq olunmadığından bundan sonra müəyyən dəyişikliklər də ola bilər. Bütün bu prosesləri icra edən müvafiq orqan isə hələ ki yaradılmayıb. İsmail Əmirli, ATV Xəbər.
İraqda məhbus həyatı sürmüş, cəza müddəti bitən 3 qadın Azərbaycan vətəndaşı ölkəmizə gətirilib. Növbəti mərhələdə daha 2 nəfər cəza müddəti bitən vətəndaşın vətənə gətirilməsi nəzərdə tutulur. Xarici İşlər Nazirliyindən verilən məlumata görə hazırda İraqda həbsdə saxlanılan Azərbaycan qadın vətəndaşlarının mərhələli şəkildə ölkəmizə gətirilməsi istiqamətində müvafiq işlər davam etdirilir. Bununla əlaqədar olaraq İraqın aidiyyatı dövlət qurumlarına müvafiq müraciətlər ünvanlanıb. Qeyd edək ki, Azərbaycan hökuməti tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində indiyə qədər sözü gedən qadın vətəndaşlarımızın 288 övladı Azərbaycana gətirilib. Tovuzun aşağı quşçu kəndində qardaş bacısının həyat yoldaşını bıçaqlayıb. Hadisə qohumlar arasında ailə daxili keçirilən mərasimdə baş verib. İsrail Cəfərovla Zəlimxan Quliyev arasında yaranan mübahisə zamanı İsrail Quliyevlə yanaşı bacısı Gündüz Cəfərovada bıçaq xəsarət alıb. Mübahisə zamanı xəsarət alan digər şəxs də daxil olmaqla hər üçü Tovuz Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Neçə vaxt idi oğlumun uşağı, oğlu olmurdu, qızları var idi. Oğlu olmağını öyrə yiyib işmək verirdi quşuda, qaynatasının yanında. Yedilər, içdilər, çıxıb gələn vaxtı qayınınla sözü çəfləşdi. Arada qaldıq, araya keçəndə bizim başımız qarışdı, qayını getdi, bıçağı getdi. Nə tər vurdusa bilmədim. Kürəyinin arasından bıçaqla vurdu. O bir oğlum gəldi köməyə çatanda ki, qardaşım nə bıçağıracağım. Bir dəfə də onun sinəsindən vurdu. Birdən birə ani bir momentdəcə, bax, o bir burqonaq gəldi, düşdü də bax bu vəziyyət yalandı. Allah şeytana nəqlət eləsin. Sirali mənim oğlum özünü müdafiə üçün idi. Onun ağzının burnunun sifətinə siz baxın, görün o nə günlərdir. İki qardaş olar olub, bir də mənim oğlum olub. Gəncədə ödəmə terminalının qarşısında növbə üstündə dava düşüb. Emin Məmmədov ödəniş etmək istəyərkən Elçin Fərhadzadə onun növbəsinə girməyə cəhd edib. Emin Məmmədov evinə gedərkən Elçin Fərhadzadə onun arxasınca düşüb və yaşadığı binanın blokunda mübahisə ediblər. Elçin Fərhadzadə Emin Məmmədovun göz nahiyəsinə yumruq vurub, eynək qırılıb və onun gözü çıxıb. Məlumata görə onlar qonşudur, xəsarət alan şəxs xəstəxanaya çatdırılıb. Hadisəni törədən Elçin Fərhadzadə tutularaq barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bloka girəndə sizin aşığı mərbubu görmə sağ göz yoxdur. Gözün pərdəsini cırıb, şüşə hamısı töküb gözümün içində tökülmüşdü. Qonşular deməz, çıxmasaydı, bu mənim ölümümə işləyəcəkdi bu insan. O mənə tanıyırdı ki, mən harada olacağam, neçəncə məktəbdə olacağam. Göz alması partlamışdı, bütün göz almasının məktəbiyyəti xaricə axmışdı. Qapaqlarda yaralanma var idi. Biz onu tikdik qapaqlarını, göz almasının saxlamağı məqsədində göz almasının da anatomik strukturunu düzəltdik. Ancaq burada görmə olası deyil. Balakəndə yaşadığı evin həyət yanı sahəsində narkotik plantasiyası, salam və satışını həyata keçirən 3 nəfər tutulub. Məhəmməd Abdullayevə məxsus evin həyət yanı sahəsindən çəkisi 248 kiloqram olan 350 ədəd çətənək olu, eləcə də 2 kiloqramdan artıq marixuana aşkarlanıb. Onun narkotik tərkibli bitkilərin toxumlarını qohumu Məzahir Soltanovdan 3400 manat müqabilində əldə etdiyini deyib. Məzahir Soltanov isə toxumları Rasim Yetimovdan aldığını bildirib. Qeyd edək ki, Məhəmməd Abdullayevin həmin narkotik tərkibli bitkilərdən əldə edəcəyi narkotik vasitənin Qarabazarda dəyəri 700 min manata yaxındır. Qohumum Sultan Məzahiri gördüm, xahiş elədim ki, mənə toxum tapa bilərsən, mən pul qazanmaq istəyirəm. O da dedi ki, baxarıq. Sonra müəyyən vaxt keçəndən sonra mənə dedi ki, gəl görüşək, mümkündür tapmaq. Mən də 3400 manat pulu verib, 350 adet tohumu aldım, getirdim ve hayatta yetiştirdim. Benim ona böyle tohum lazımdı. Şimdi bakarım dedi. O da bir 10 günden bana şimdi sen geldi. Dedi ki gel, getirmişim 350 tane çatana tohumu. Şimdi ben gelip götürüp verdim Mehmet'e. Sumqayıt şəhəri Acıdərə kanalının yaratdığı çətinlikdən danışacağıq. Təsəvvür edin, isti yay günlərində kanalın ətrafında yaşayan sakinlər evdən çıxa bilmir, çünki boğulurlar. Qəsəbədə mərkəzləşdirilmiş kanalizasiya şəbəkəsi olmadığından evlərdən çıxan çirkab sular birbaşa olaraq kanala axır və ətrafda dözülməz antisanitar vəziyyət yaranıb. Əməkdaşımız Əhməd Məmmədov problemin səbəblərini və nə vaxt aradan qaldırılacağını öyrənməyə çalışıb. Baxaq görək bu barədə aidiyyatı qurumlar nə düşünür. Buradan gələn qoxunu
sizlərə çatdırmaq bizim imkanlarımız xaricindədir. Amma üfunət iyindən bu məkanda sözün həqiqi mənasında baş çatlayır. Görüntülər Sumqayıt şəhəri Acıdərə kanalı deyilən ərazidən, daha dəqiq desə 76-cı məhəllədəndir. Buradan keçən bu kanal ətrafda yaşayan insanların sözün həqiqi mənasında uzun illərdir probleminə çevrilib. Bu kanala axan kanalizasiya suları azmış kimi, üstəlik məişət tullantıları da gördüyünüz bu əraziyə atılır və nəticədə insanların gündəlik həyatı xeyli çətinləşir. Problemin yaşandığı Acıdərə kanalı Sumqayıtın Yaşıldərə, Kateç, Xəzərbağları, Sənaye məhəlləsi və digər yaşayış massivlərinin tən ortasından keçir. Sakinlər deyir ki, kanalın üstü açıq olduğundan yağışlı havalarda kanalın dolaraq daşması gündəlik həyatlarını dözülməz edir. Bu kanal 3 cür, 4 cür rəng verir. Gah qırmızı olur, gah qarı olur, gah göy olur. Cəmaatın da kanalizasiyası ora axır. Yəni kanalizasiya sistemi yoxdur. 10 ildən çoxdur burada yaşayırıq. Buranın aqibəti elə necə var elə də qalıb. Uşaqlardır, nə bilim körpələrdir, qaçışırlar, oynaşırlar buralarda. Klok mülok elə kim nə gəldi əlində də atırlar da. Yəni bu bağlansa hərə də götürər öz klokunu aparır zibilxanaya tullayar da. Kim əlində nə su atırlar da? Su aparır orada gibi qamışqıda ilişib alır. Gecə saat 11-dən 12-dən sonra var. Bu yoldan keçmək olmuyor, iyidən gəlmək olmuyor. Problemlə bağlı Sumqayıt Su Kanal İdarəsinə müraciət etdik. Bildirildi ki, orada yaranan vəziyyətlə bağlı məlumatlıdırlar və tezliklə tədbirlər görüləcək. Çəkilişdən bir neçə saat sonra ATV-nin qaynar xəttinə su kanalında təmizlik işlərinin aparılmasını əks etdirən görüntülər göndərildi. Sumqayıt şəhər 76-cı məhəllə kanalın içinin təmizlənməsi işləri görülür. İdarədən onu da bildirdilər ki, Acıdərə kanalının 25 kilometrlik hissəsi Sumqayıt ərazisini əhatə edir. Kanala tullantı sularının axıdılmasının qarşısını almaq üçün kanalın əhatə olunduğu Kateç, Xəzərbağları hissəsində ümumi uzunluğu 3,7 km olan kanalizasiya borusu çəkilib. Yerdə qalan digər hissələrdə də mərhələli şəkildə kanalizasiya borusu çəkiləcək ki, bununla da vətəndaşları narahat edən problem aradan qalxacaq. Əhməd Məmmədov, Mirəsul Cəfərov, ATV Xəbər. Birinci vice-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə bağlı paylaşım edib. Balaca soydaşlarımızı səmimi qəlbdən təbrik edir, bütün balalara möhkəm can sağlığı və xoşbəxt həyat arzulayıram deyə birinci vice-prezidentin paylaşımında qeyd olunur. Bəli, bugün uşaqların günüdür. Əslində, təkcə bugün deyil, hər gün onlarındır. Çünki gələcək uşaqlarımızla gələcək. Amma özəl günündə olması yaxşıdır. Xatırladaq ki, 1950-ci il iyunun 1-də BMT Baş Assambleyasının təşkilatçılığı ilə keçirilən Qadınların Beynəlxalq Konferansında hər il iyunun 1-i uşaqların Beynəlxalq Müdafiəsi Günü kimi təsis olunub. Ölkəmizdə də bu tarix xüsusilə qeyd edilir. Ailənin, xalqın və hər bir dövlətin ən qiymətli sərvətidir. Bu qiymətli sərvəti fiziki və mənəvi cəhətdən sağlam cəmiyyətdə faydalı vətəndaşa çevirmək, onu vətənə sadiq övlad kimi böyütmək çətin və məsuliyyətli olduğu qədər də şərəfli bir işdir. Bu işin öhdəsindən yüksək səviyyədə gəlmək üçün ölkəmizdə də istər dövlət, istərsə də qeyri-hökumət sektoru tərəfindən xeyli addımlar atılıb. Prezident İlham Əliyevin sərəncamı ilə 2009-cu il ölkəmizdə uşaq ili elan olunub. Heydər Əliyev fondu da daim şəhid övladları, xüsusi qayğıya ehtiyac duyan, valideyn himayəsindən məhrum olan uşaqların özlərini tənha, kimsəsiz hiss etməmələri üçün bütün lazımi diqqət və qayğını göstərir. Əziz uşaqlar, bilməlisiniz ki, Azərbaycan kimi ölkədə yaşamaq xoşbəxtlikdir. Azərbaycan sülhsevər, sabit ölkədir. Bütün işlər, atılan addımlar sizin gələcək xoşbəxtliyiniz naminədir. Mən ölkəmizin hər bir uşağına, hər bir balacasına öz hədsiz məhəbbətimi çatdırıram. Uşaqlar bizim sevincimiz, xoşbəxtliyimiz, cəmiyyətin gələcəyidir. Bu fikirlərsə ümumilli lider Heydər Əliyevə məxsusdur. O heç bir zaman ölkəmizin gələcəyini uşaqlardan ayrı təsəvvür etmirdi. Ona görə də milli lider bu məsələyə xüsusi həssaslıqla yanaşırdı. Azərbaycanın bütün uşaqlarına şən həyat, səadət və xoşbəxt gələcək arzulayıram. Uşaqlar hər bir ailəyə,
xoşbaxtlıq bəxş edir. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Deyirlər, balacalar daha həssas və qədir bilən olurlar. Təsadüfi deyil ki, milli lider də səmimi insan, qayğıkeş baba kimi indi də Azərbaycan uşaqlarının yaddaşında, xatirələrində yaşamaqdadır. Uşaqlara xüsusi qayğı bu gün də Azərbaycanda dövlət siyasəti kimi əsas prioritetlərdən birini təşkil edir. Heydər Əliyev Fondunun, eləcə də şəxsən 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın təşəbbüsü və qayğısı nəticəsində səhhətlərində problemi olan uşaqların ayrıca müalicə və reabilitasiyası üçün sağlamlıq mərkəzləri istifadəyə verilir. O da təsadüfi deyil ki, işğaldan azad olunan ərazilərimizdə də istifadəyə verilən infrastruktur layihələr sırasında ilk yerlərdən birini də məhz uşaq bağçaları, məktəbə qədər təhsil mərkəzləri. Dünyanın ən gözəl musiqisi körpə qığıltısıdır deyirlər. Mələk simalarında dünya boyda işıq, gözlərində isə saflıq və məsumluq. Hər bir cəmiyyətin uğurlu gələcəyi də məhz bu işıq və saflıqdan keçir. Uşaqlar bugünün sabahı, sabahınsa ən böyük ümididir. Bayramınız mübarək, əziz körpələr. Ağcəl Əsgərli, Əl-Əl Əkbərov, ATV Xəbər. Özəl gününüz mübarək, əziz balalar. Allah qorusun bütün balaları. Heydər Əliyev Mərkəzinin parkında uşaq festivalı keçirilib. Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan tədbirlər çərçivəsində təşkil edilən festival zamanı Mərkəzin parkı uşaq şəhərciyinə çevrilib. Uşaqların əyləncəsi üçün hər cür şərait yaradılıb. Balacılar maraqlı anlar yaşayıb. Onların dünyasının qonağıyıq. 1 iyun uşaqların beynəlxalq müdafiə günü münasibəti ilə Heydər Əliyev Mərkəzinin parkında uşaq festivalı keçirilir. Hər yaş qrupunun əylənməsi üçün isə meydançalar təşkil olunub. Uşaqların isə sevinci üzlərindən oxunur. Bugün bayramdır, uşaqların bayramı, bizi ürəkən. Mən sevinirəm ki, bugün uşaqlar bayramıdır. Uşaqları təbrik edirəm, arzu edirəm ki, heç bir uşaqlar ağlamasınlar, həmişə sevinsinlər. Arxeoloji qazıntılar edilmiş, buradan gizlədilən şeyləri tapırıq. Maraqlı gəlirmi sən? Bax, bayaqdan nə tapmısan, göstərə bilərsənmi? Hələlik esini tapmamış. Bu afişa diqqətimi çəkdi. Nə deməkdir bu? Bunu məsual verirlər. Mən də sualımın cavabıdır ki, dayanıqlı kəhərlər və icmalar. Bu çox maraqlıdır. Festivalda vətən uğrunda şəhid olan qəhrəmanlarımızın övladları, uşaq evlərinin sakinləri, Down sindromlu uşaqlar da iştirak edirdi. Həmçinin onlara xüsusi hədiyyələr də təqdim edildi. Bu bayram əvəzilə uşaqlara xoşbaxtlıq arzulayıram. Yəni o günlər olsun, uşaqların hər zaman üzləri gülsün. Hədiyyələri çox yaxşıdır, bəyəndik. Uşaqlar günü idi, çox yaxşı tədbirlər oldu. Mənə bu günləri belə bir hədiyə verdilər. Burada uşaqların müxtəlif maraq dairələrini çəkmək üçün əyləncələr təşkil olunub. Aralarında isə ən çox diqqətimi çəkən bu masa oldu. Masanın üzərində maraqlı oyuncaqlar var. Maraqlıdır. Bu xanım toxuyubmu bunları? Bəli, bu mənim öz əl işimdir. Hazırladığım oyuncaq kiçik prins kitabındakı tülküdür. Bu pişikdir, bu isə prinsesa Jasmindir. Hər birini özüm etmişəm. Hazırda isə ahtapot oyuncağını hazırlayıram. Heydər Əliyev Mərkəzi bugün uşaqlar üçün həm yaradıcılıq, həm də əyləncə mərkəzinə çevrildi. Əziz balalar, daim sülh, xoşbəxtlik içində böyüməyiniz diləyi ilə bayramınız mübarək. Aytaç Babayeva, Sənan Kərimli, ATV Xəbər. Bəli, bugün nə qədər deyib, gülüb, əylənsək də, acı həqiqətlər də təəssüf ki, var. Bu həqiqətin adı erməni terrorudur. Lənət olsun terrora. Terror olmasaydı, bəlkə bugün neçə-neçə körpə, uşaq, həm yaşıdları ilə birgə özəl günlərini qeyd edəcəkdi. Erməni terroru neçə-neçə uşağın həyatını əlindən aldı və ya həyatını qaraltdı, məhv etdi. Nə qədər acı olsa da, bunu unutmamalıyıq və bütün dünyaya erməni vəhşiliyindən əziyyət çəkmiş uşaqları tanıtmalıyıq. Bu barədə hayqırmalıyıq ki, daha heç bir uşağın təbəssümünə son qoyulmasın.
oyuncağın partlaması nəticəsində dünyasını dəyişir. İllər ötdü. 2017-ci ilin iyulun 4-də daha bir körpənin Füzuli rayonunun Alxanlı kəndində heç 2 yaşı tamamlanmayan Zəhranın erməni təxribatı nəticəsində qətlə yetirildiyini eşitdik. 27 sentyabr 2020-ci il. Erməni terroru Naftalanda yaşayan Qurbanovlar ailəsinə də od saldı. Bir ailədən 5 nəfərin əbədiyyətə qovuşduğu, Fidan və Şəhriyarın həlak olduğu günü necə unutmaq olar axı? Vətən müharibəsində ən çox itki verən şəhərlərdən biri də Gəncə idi. Oktyabrın 11-də şəhərə atılan raket nəticəsində doğmalarını itirən 2 yaşlı Nilayın həyatı bəlkə də heç vaxt əvvəlki kimi olmayacaq. Dağıntılar arasından tapılan bu vəsiqə isə yəqin ki, heç birimizin yaddaşından silinməz. Düşmən Gəncə şəhərini növbəti dəfə oktyabrın 17-sində raket zərbələrinə məruz qoyur. 15 yaşını qeyd edəcəkdi səhərisi gün Nigar. Bəlkə də valideynləri artıq onun hədiyyəsini alıb səhərin açılmasını gözləyirdi. Amma o səhər Nigar üçün heç açılmadı. Həmin terrorda həyatını itirən körpələr arasında 10 aylıq Narin də var idi. Eyni gecədə 1 yaşlı Mədinə də gözlərini həyat əbədi yumur. Ailədən geriyə tək əmanət isə körpə Xədicə olur. Döyüş bölgəsindən onlarla kilometr uzaqda yerləşən şəhərdə həmin gecə 6 uşaq erməni cinayətinin qurbanı olur. 2020-ci ilin 27 oktyabrında Bərdənin ağır artilleriyadan ateşə tutulması nəticəsində 7 yaşlı Aysu həyətdə oynayarkən erməni terrorunun qurbanı. Bəlkə də indi onlar yaşıdları kimi bayram hədiyyəsini alıb bugünün sevincini yaşayardılar. Ülker Əliyeva, Mələk İnqilablı, ATV Xəbər. Uşaqların bayramı günü olsa da bu acıları əks etdirən reportajı yayımlamalıydıq. Çünki söhbət əgər uşaqların beynəlxalq müdafiəsindən gedirsə, bütün dünya Ermənistandan da bunu tələb etməlidir. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi günü ilə bağlı Uşaqlar, Hüquqlar, Qəzalar və Çıxış Yolları adlı işgüzar konferans keçirilib. Konferansda müvafiq dövlət qurumlarının nümayəndələri, müstəqil ekspertlər, millət vəkilləri və QHT rəhbərləri uşaqların yol qəzalarının qurbanı olmasına diqqəti çəkib, yol hərəkətində iştirakçıları olan uşaqların təhlükəsizliyinin qorunmasının vacibliyi vurğulanıb. Bildirilib ki, paytaxtda 500-dən artıq uşaq və valideynlərlə maarifləndirmə işi aparılıb, təbliğat xarakterli materiallar və hədiyyələr təqdim edilib. Az yaşlı və yeni yetmələrin yol qəzalarının qurbanı olmaması üçün görülən işlər və qarşıda duran vəzifələr müzakirə edilib. Qeyd edək ki, yol hərəkəti qaydalarının mətn formasında oxumaq az yaşlılar üçün çətin olduğundan Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən yol hərəkətinə əylənərək öyrənək devizi altında uşaqlar üçün boyama kitablar və puzzle-lar hazırlanaraq bütün məktəblərə paylanıb. Təkcə bu ilin 4 ay ərzində yol nəqliyyat hadisələrində 7 uşaq dünyasını dəyişib, 27 uşaq isə yaralanıb. Ötən ilin statistikasına isə nəzər salsaq görürük ki, yol nəqliyyat hadisələrinin qurbanı 57 nəfər uşaq olub, 145 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu rəqəmlərə biganə qalmamalıyıq. Biz elə eləməliyik ki, yol nəqliyyat hadisələrində ümumiyyətlə insan tələfatı olmasın. Azərbaycan bərpa olunan enerji mənbələrini fəal şəkildə inkişaf etdirir. Yaxın vaxtlarda Naxçıvanda da alternativ enerji layihələrinin həyata keçirilməsi planlaşdırılır. Azərbaycan özəl sektoru, xüsusən də xarici oyunçuları bu sektora cəlb etməyi qarşısına məqsəd qoyub, Energetika Naziri Pərviz Şahbazov Bakı Enerji Forumunda bu fikirləri səsləndirib. Nazir xarici qonaqların da iştirak etdiyi tədbirdə enerji sahəsində qarşıda duran bəzi planları da açıqlayıb. Ölkəmiz bərpa olunan enerji sahəsində böyük potensiala malikdir. Energetika Naziri Pərviz Şahbazov bildirdi ki, hazırda 1800 megavat gücündə layihə üzərində iş gedir. Layihə özəl sektorla əməkdaşlıq çərçivəsində həyata keçirilir. Azərbaycanın 2026-cı ilin axırına kimi alternativ enerji sahəsində reallaşdırılacaq layihələr çərçivəsində əlavə 1 milyard kubmetr həcmində qaz ixracı üçün qənaət edilə bilər. Azərbaycanda 2026-cı ilin axırına kimi 1,8 gigavat gücündə alternativ enerji sahəsində layihələr həyata keçiriləcək. 2030-cu ildə qeyd olunan göstərici 5 gigavata çatacaq və bu da böyük yaşıl enerji potensialı deməkdir. Nazir bu il 24 milyard kubmetrdən çox qaz ixrac olunacağını və bunun da yarısının Avropaya tədarük ediləcəyini vurguladı. Hazırda Azərbaycan əlavə qaz həcmləri üçün bir neçə mənbə üzərində işləyir. Əsas mənbə zəngin qaz ehtiyatlarıdır. Çıxarıla bilən qaz ehtiyatlarımız 933 milyard kubmetr. Sübut edilmiş ehtiyatlarımız 1,7 trilyon kubmetr. Proqnozlaşdırılan ehtiyatlarımız isə təxminən 4 trilyon kubmetrdir. Abşeron, Qarabağ, Ümid,
Babək və Azərçıraq günəşli dərin qaz layihələrində qısa və orta müddətli perspektivlərdə əlavə qaz həcmlərinin hasil ediləcəyi və tərəfdaşlarımıza ixrac ediləcəyi gözlənilir. Böyük Britaniya Başnazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emma Nicholson isə bildirdi ki, Azərbaycanda dənizdə külək enerjisinin böyük potensialı var. Bu cür layihələr həyati əhəmiyyət daşıyır. 30 ildir Böyük Britaniya ilə Azərbaycan arasında olduqca güclü tərəfdaşlıq qurulub. Bu tərəfdaşlıq iqtisadiyyatın bütün sahələrini əhatə etməkdədir. Ən birinci yerdə isə neft-qaz sektoru gəlir. Britaniya həmişə olduğu kimi bu illər ərzində də Azərbaycanda yaşıl enerji sahəsində ön plandadır. Britaniyanın dənizdə külək enerjisi ilə bağlı təcrübəsini sizinlə paylaşmağa hazırıq. BP-nin hasilat və əməliyyatlar üzrə icraçı vitse-prezidenti Gordon Birrell isə bildirdi ki, BP Azərbaycanda yeni əhəmiyyətli qaz ehtiyatlarının aşkarlanacağını gözləyir və bu məsələdə çox nikbindir. Hazırda Xəzərin Azərbaycan sektorunda yerləşən Azərçıraq günəşli neft-qaz yataqları blokunun hasilatda olan laylarının altında yerləşən dərin qatlardakı qaz ehtiyatlarının qiymətləndirilməsi aparılır. Şahdəniz qaz kondensat yatağından daha çox qaz əldə etmə imkanları da araşdırılır və hazırda burada yeni kəşfiyyat quyusu qazılır. Görülən işlər nəticəsində böyük qaz ehtiyatlarının aşkar olunacağı və nəticədə Avropaya nəql edilən qaz həcmlərinin artacağı gözlənilir. Enerji forumunda o da yekdilliklə qeyd olundu ki, Azərbaycan hazırda Avropanın enerji təhlükəsizliyinin güclənməsi baxımından strateji rola malikdir və bu rol qarşıdakı illərdə daha da artacaq. Odur ki, Bakı hətta gələcək enerji təhlükəsizliyi paytaxtı da adlandırıldı. Zümrüd İbrahimova, Pərviz Əliyev, ATV Xəbər. Qardaş Türkiyədə prezident seçkilərinin ikinci turunun yekun nəticəsi açıqlandı. Ölkənin Ali Seçki Şurasının sədri Əhməd Yenerin sözlərinə görə seçkilərdə 52.093.375 seçici iştirak edib. Əhalinin seçki fəallığı 85.72% olub. Xarici məntəqələrdə, o cümlədən sərhəd məntəqələrində 1.930.226 nəfər səs verib ki, bu da xaricdəki səs verilmə hüququ olan vətəndaşların 56.34% deməkdir. Ümumilikdə 54.024.601 nəfər səs vermə hüququndan istifadə edib. Yekun nəticələrə əsasən Cumhur İttifaqından olan namizəd hazır ki, prezident Rəcəb Tayyib Ərdoğan 52.18% səs toplamaqla qələbə qazanıb. Millət İttifaqından olan namizəd Cumhuriyyət Xalq Partiyasının sədri Kamal Qılıçdaroğlu isə 47.82% səs toplayıb. Prezident Rəcəb Tayyib Ərdoğan seçilib deyə Ali Seçki Şurasının sədri bildirib. Kiyev iyunun 1-nə keçən gecə növbəti raket hücumuna məruz qalıb. Paytaxtda hava hücumu zamanı müdafiə sistemləri işə düşüb və partlayış səsləri eşidilib. Kiyev Regional Hərbi Administrasiyasının rəhbəri Sergey Popkonun verdiyi məlumata görə, bütün raketlər zərərsizləşdirilib, lakin onların qalıqlarının mülki binalara düşməsi nəticəsində ölən və xəsarət alanlar var. Rusiya Silahlı Qüvvələri tərəfindən raket hücumu nəticəsində 3 nəfərin öldüyü, 14 nəfərin yaralandığı bildirilir. Kiyevin 3 rayonunda binalara ziyan dəyib. Raketlərin qalıqları uşaq klinikasında, 2 məktəbdə, polis bölməsində, uşaq bağçasında dağıntılara səbəb olub. Ukraynada hücumu cavabsız qoymayıb. Rusiya mənbələrinin məlumatına görə Belqrad vilayətinin Şebekino şəhəri qrad raketləri ilə davamlı atəşə məruz qalıb. İlkin məlumata görə 5 nəfər xəsarət alıb. Mərmilər yaşayış və inzibati binalara tuş gəlib. Sakinlər təxliyə edilib. İranda xalq etirazları davam edir. İnqilabçılar Kərəc şəhərində Molla rejiminin prokurorluq binasını yandırıb. Tehranın Azadi stadionunda isə polis qüvvələri ilə azarkeşlər arasında qarşıdurma baş verib. Şahidlərin sözlərinə görə asayiş keşikçiləri tamaşaçılara hücum edərək onları döyüb. Molla rejiminin Əfqanıstandakı Taliban rejimi ilə də başı dərddədir. Məlumata görə İranın hərbi texnikası Taliban qüvvələri tərəfindən qənimət olaraq ələ keçirildi. Bununla yanaşı Taliban hərəkatının hərbi qüvvələri və zirehli texnikaları İranla sərhəddə yerləşən İslam qala bölgəsinə yığılır. Mədəniyyət paytaxtımız Şuşada Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibəti ilə təşkil olunan Heydər Əliyev Türk Dünyası Birliyinin Böyük Carçısı adlı ilk beynəlxalq uşaq rəqs festivalı keçirilib. Elm və Təhsil Nazirliyinin təşkilatçılığı ilə baş tutan festivalda türkçülü dövlətlərin uşaq rəqs qrupları iştirak edib. Festivalda 150-yə yaxın məktəbli səhnədə yer alıb. Mədəniyyət paytaxtımız Şuşada keçirilən Beynəlxalq Uşaq Rəqs Festivalında ölkəmizdən yanaşı Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbəkistan rəqs qrupları iştirak edib. Tədbirin təşkilində əsas məqsəd uşaq və gəncləri dünya şöhrətli siyasətçi Heydər Əliyevin Türk dünyası ilə bağlı gördüyü işlər haqqında məlumatlandırmaq, türk dilli dövlətlərin gənc nəslinə ölkəmizi daha yaxından tanıtmaqdır.
Həmçinin uşaqları Türk xalqlarının milli adət-ənənələri ilə tanış etmək, onları öz ölkələrinin tarix və mədəniyyətini layiqincə təmsil etmək üçün şərait yaratmaqdır. Festivalın Qarabağın incisi Şuşa şəhərində keçirilməsi isə marağı daha da artırıb. Şuşa füsünkar gözəlliyi ilə balaca qonaqları valeh edib. Şuşa gerçekten çok güzel bir şehir. Azerbaycan'ın ve Şuşa'yı kazanması bizi çok mutlu etti ve gururlandırdı. Burada olmak da bizi çok mutlu etti. Bu şehrin harika tarihi eserleri var ve burada gösterip canımızdan o kadar çok mutluyuz ki. Azerbaycan insanları bizi çok sıcak karşıladı. Onlara da çok teşekkür ederiz. Burada çok eğleniyoruz ve farklı farklı ülkelerden gelen insanlar var. Arkadaş olduk onlarla. Her gün aktiviteler yapıyoruz onlarla ve danslarımızı çalışıyoruz. Biraz İran gününüz kutlu olsun. Hepinizi çok seviyorum. Şuşa'da olmak bana büyük gurur hissi verir. Çünkü bizim 30 yıl Ermenilerin işgal altında olmuş bu torpağımız bizim için önemli ve değerli bir yerdir. Burada çoxlu medeniyet abideleri, birçok yerler var ki gezmeli olan. Burada çıxış etmekten çok gurur hissi duyuram. Festivalda 150-yə yaxın məktəbli müxtəlif rəqs növrələri ilə çıxış edib. Tanınmış mədəniyyət və incisənət xadimləri, şəhid övladları, 300-ə yaxın məktəbli isə tamaşaçı qismində festivala qatılıb. Elm və Təhsil Naziri Emin Əmrullayev tədbirin əhəmiyyətindən danışıb. Türk dünyasının mədəniyyət paytaxtı hesab olunan bu şəhərdə gələcəyimiz hesab olunan uşaqların bir yerdə olması təbii ki, həm gələcəyə doğru böyük bir mesajdır. 400-dən artıq uşağın Şuşa şəhərinə gəlməsi, Azərbaycan ordusunun deməli zəhməti nəticəsində şəhidlərimizin canı bahasına başa gəlmiş bu böyük qələbəni uşaqlarla bir yerdə qeyd etməyimizin də düşünürəm çox ciddi tərbiyəvi əhəmiyyəti vardır. Layihə çərçivəsində quruculuq işləri ilə də yaxından tanış olacaq festival iştirakçıları iyunun 3-ünə də Şuşa ilə yanaşıb paytaxtda da təşkil olunan ekskursiyalarda iştirak edəcək. Sədat Ayazqızı, Aslan Məmmədli, Şəlalə Qaşırınova, ATV Xəbər, Şuşa. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə Seyid Cəfər Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasında Ümidli Gələcək adlı konsert proqramı keçirilib. Tədbirdə şagirdlərin iştirakı ilə müxtəlif səhnəciklər hazırlanıb. Konsertin xüsusi qonaqları isə şəhid ailələri və vətən müharibəsi iştirakçılarının ailələri olub. Şənlik uşaqların diqqətini çəkən və onların maraq dairəsində olan vətənpərvər ruhda rəqs və kompozisiyalarla, zəngin şoularla davam edib. Bütün Azərbaycan və dünya uşaqlarını ürəkdən təbrik edirəm. Arzu edirəm ki, dünyamızda həmişə sülh olsun. Uşaqların gözlərində, qəlblərində sevinc olsun. Uşaqlar, bayramınızı təbrik edirəm. Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə əlaqədar Aztrade şirkətinin əməkdaşları uşaq evlərini ziyarət edib, onlara hədiyyələr təqdim edilib. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə əlaqədar Aztrade şirkəti Ümid Yeri Uşaq Evi və Uşaq Sığınacağında yerləşən uşaqları sevindirib. Şirkətin əməkdaşları tərəfindən uşaq evində olan valideynlərin himayəsinə məhrum və az təminatlı ailələrin övladlarına hədiyyələr verilib. Hədiyyələr Aztrade şirkətinə məxsus məhsullardır. Aztrade şirkəti olaraq bu bizdə, yəni birinci dəfə deyil və biz bunu mütəmadi eləyirik. Təkcə uşaq evləri yox, başqa bir ahal evləri, qaçqınlar, şəhid ailələri üçün həmişə eləmişik və bu bizdə davam eləyir. Bayram münasibətlə biz uşaqları təbrik elədik. Öz hədiyyələrimizdən, öz şirkətimizin məhsulları ilə, Aztrade şirkətinin məhsulları ilə, hansı ki mandalı şirkət nail olan məhsullarına və çox şad olduq. Sonda uşaqlar müxtəlif növ oyunlar oynayıb, mahnılar oxuyaraq əyləniblər. Aztrade şirkəti bugün təkcə Ümid Yeri Uşaq Evində deyil, digər uşaq evlərinə də hədiyyələr göndərərək uşaqları sevindirib. Müasir Azərbaycanın banisi, ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi münasibəti ilə Azər Lotereyanın bir qrup əməkdaşı Heydər zirvəsinə yürüş edib. Yürüş iştirakçıları bələdçilərin müşahidi ilə Böyük Qafqaz Sıradağlarının Başdağ silsiləsinin Qızılqaya massivində dəniz səviyyəsindən 3751 metr hündürlükdə yerləşən Heydər zirvəsini fəth edib. Alpiniyada iştirakçıları Ulu Öndərin əziz xatirəsini dərin ehtiramla yad edib.
Əziz balalar, bir daha özel gününüzü təbrik edirik. Özel gününüz mübarək olsun. Allah sizi qorusun. Üzünüzdən təbəssüm əskik olmasın. ATV Xəbərdən bugünə çatdıracağımız bu qədər. Gecəniz xeyrə qalsın.